Salam değerli izleyiciler, hər vaxtınız xeyirli olsun. Bugün Xırdalan tam mərkəzində, Aytac restoranı yaxınlığında belə bir çortağlı, tam təmirli mənzil çəkib təqdim etməyə gəlmişik. Deməli, mənzilimiz yerləşir 2 nömrəli, 9 nömrəli Heydər Əliyev Parkına yaxın bir ərazidə yerləşir. 7 mərtəbəli binanın 7-ci mərtəbəsindədir. 64 kvadratdır. Bura evimizin dəhlizidir, bu gördüyünüz qapı evimizin giriş qapısıdır. Gördüyümüz döşəmə istipoldur. Burada solda yerləşir evimizin hamam tuvaleti. Bütün aksesuarlar quraşdırılıb. Tam təmirlidir. Gözəl zövqlə təmir olunub. Burada solda yerləşir mətbəximiz. Təmirində gəlsəz görərsiniz ki, həqiqətən də bahalı materiallardan istifadə olunur. Burada yerləşir evimizin otaqlarından biri. Otaqlar da genişdir, işıqlıdır. Belə bir görüntüsü var. 7 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Liftli, qazlı binadır. 64 kvadratdır, qiymət, startı qiymət 67 min manatdır. Real müştəriyə təbii ki, endirmə olmazaq. Burada isə yerləşdiyimizin ikinci otağı. Burayımızın eyvanıdır. Bu gördüyünüz yer, bütün hamısı istipol. Yəni, döşəmə hamısı istipol yığılıb. Qazın sayğacı. Görüntüyü bir daha çəkib göstərirəm. Qiymət dedim 67 min manatdır, real müştəriyə indirim olmazaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.